kısaca bunların üzerinden futbol nümayişleri. Bu artık kifayet kadar popüler olup ve bu dünyada trenddir. Dünyada kinoteatrlarda seriallar gösterirler, futbol gösterirler, müxtəlif sosial verilişler gösterirler. Biz serial göstermeye çalıştık. Möhtəşəm Yüzyılı Teams'dan anlaşmıştık. Möhtəşəm Yüzyılı gösterirdik. Təəssüf ki, bizdə belə deyək də, biletdən satışı az oldu. Biz anladık ki, hələlik bazar buna hazır deyil. Amma futbolu hazırdır. Yaxşı Türk, xüsusən Türk derbilərində, İspanya derbilərində və çempionatlar zamanı biz ikinci zalda qoşuruq. Biletlər ən azı marketing formu qədər yaxşı satılır. Müəyyən sosial layihələr eləyirik. Dünən kinoteatra gələnlərə bayraq hədiyyə eləmişdik. Müxtəlif bu cür aksiyalar keçiririk. Bunlarla bu cür aksiyalar haqqında danışmaq çox vaxtınızı almaq istəmirəm. Amma bir sosial layihələr də eləyirik. Amma bu yaxınlarda biz çox böyük bir maştablı bir sosial layihə həyata keçirəcəyik. Bunun üçün hazırlıqlara başlamışıq. Bu layihənin təqrib olaraq büdcəsi bizim entertainment şirkətləri üçün böyükdür. 200 min manatdır ikili büdcəsi. İndi hazırlıqlar gedir. Bu CSR layihə bizim core business-lə birbaşa əlaqəlidir. Bununla bağlı bəlkə yaxınlarda partner təşkilatların qapılarını da döyəcəyik. Hazır olun. Bu cür növbəti layihələrdən biri biz yeni təhsil tədris ilində məktəblilər üçün biz anlaşmışıq National Geography və BBC World'un maarifləndirici verilişlər, sənədli filmlərini nümayiş etdirmək. Tələbələrə özəl endirimlər olub və yaxınlarda daha geniş miqyaslı tələbə tarif paketini elan eləyəcəyik. Məşhurlarla təlim silsələri keçirməyi planlaşdırırıq sentyabrdan etibarən. Bunun demo versiyaları olmuşdu, amma sentyabrdan etibarən TEDx formatında, amma person based, yəni bir insan 2 saatlıq çıxışları olacaq və tələbələr üçün bu daha çox olacaq, gənclər üçün olacaq. O siyahıda olan speakerlərin bəziləri bu zalda əyləşib, onlar bilmirlər bunu. Keçən marketing forumunda iştirak edən və yaddaşı yaxşı olanlar xatırlayırlar ki, Q&A sessiyasında verilən suallardan biri nə üçün filmlər Azərbaycan dilinə dublyaj olunmur sualı idi. Biz deməli o forumdan sonra bir layihə həyata keçirdik, bir filmi aldıq. Bu yeni öyrənənlər üçün türk dili. Almanya'da istehsal olmuş bir filmi aldıq və Azərbaycanda ilk dəfə olaraq onu dublyaj etdik INS-lə bərabər. Dublyaj etdik və onu vizyona saldıq. Proyekt, film özü belə deyək də, az büdcəli olduğuna görə və dublyaj da çox baha başa gəlməmişdi. O yüzdən proyekt gəlirli oldu nəticə etibarilə. Bizim yatırdığımız sərmayə və bilet satışından əldə etdiyimiz gəlir belə deyək də, bu sahədə daha cəsarətli olmağımıza sövq etdi bizi və ona görə biz növbəti layihəmiz bu yay eləyəcəyik. Bu Oz Zümrüt şəhərinə qayıdış cizgi filmidir. Yayın ən çox gözlənilən 10 cizgi animasiyasından biridir bu IMDb reytinginə görə. Biz o cizgi film, bu animasiyanın Azərbaycan üzrə haqlarını almışıq və onu məşhurların iştirakı ilə dublyajını həyata keçirmək istəyirik. İnşallah uğurlular. Bu slayt, mən bu slaytı çox xoşlayıram və bu slayt üzərində biraz uzun dayanacağım. Keçən dəfə də bunun haqqında danışmışdıq və hər görüşdə deməyə xoşlayıram. Biz hamımız, mən özüm də
communication, belə deyək də, PR marketing sayəsində olduğuma görə əvvəllər hamımız placement edəndə öz brendimizin reklam strategiyasını hazırlayanda və ya media planını hazırlayanda belə deyək də media reach indikatorunu əsas götürdük ki, bir media channel nə qədər insana çıxış əldə edir və onda bütün media kanalları televiziyalar uduzurdular, çünki bu televiziya ən kütləvidir. Amma bizim qərbli həmkarlarımız, hansılar ki, marketing sayəsində bizdən bir neçə addım öndədirlər, nə dərəcədə acı da olsa həqiqətdir bu, onlar bu artıq media reach indikatorunu nəzərə almırlar, digər iki indikator üstünlüyü verirlər, biri beta koeffisiyent, digəri isə recall. Recall bilirsiniz ki, 100 nəfər gördü, ondan neçəsi gəldi, aldı. Onu hesablamaq çətindir, amma beta koeffisiyent üzrə sakin-sakin bir araşdırma keçirib. Çox böyük büdcəli bir araşdırma. Araşdırmanın bir slaydı buradadır. Bu, deməli, beta koeffisiyent nədir? 100 nəfər gördü sizin reklamınızı, onun neçəsi yadda saxladı. Çox təəssüf ki, Tural bəy görmədi. Bəlkə görsəydi və ya o yaxşı ki görmədi, amma onun reklam verənləri görürlər. Mən ümid edirəm, bu onun 40 minlik büdcəsini azaltmaz gələn forma qədər. Amma görürsünüz ki, ən aşağı faiz outdoor-dadır. Həqiqətən də, məsəl üçün, biz düşünəndə ki, hamımız bura gələndə, böyük bir əksəriyyətimizdə, ümid edirəm ki, belədir, avtomobilimizlə gəlmişik və nə qədər outdoor billboardda reklam yadımızda qalıb. Eyni ilə radioda, eyni ilə TV-də və s. Burada yoxdur, amma çox maraqlı faktdır ki, nömrə 1 82%-lə bu Azərbaycanca bu tərcüməsi ayaq yolda tualetdə reklam sayılır, amma bir çox reklam verənlər orada reklam yerləşdirmək istəyir, amma həqiqətən də çox şeydir, effektlidir, 82%. İkinci yerdə gəlir kinoteatr. Nə üçün? Çünki siz kinoteatra gələndə əylənməyə gəlirsiniz, istirahat eləməyə gəlirsiniz, sevdiyiniz insanla gəlirsiniz, heç kəs nifrət elədiyi həmkarınla kino baxmağa, kinoteatra gəlmir. Siz xoş olan insanla gəlirsiniz, əyləşirsiniz bizim rahat kreslalarda, əlinizin altında içkiniz, bəzilər üçün alkoqol, bəzilər üçün non-alkoqol, popcorn. İnternet? Kinoteatrda internet olmamalıdır. Kinoteatr. Ümumiyyətlə bu şkalada internet. Bu, onu nəzərə almayıblar media kən olaraq. Bu... Bəlkə deyilir, yaxşı ki, internet yoxdur burada. Son iki dəqiqəmiz qalıb, məlim. Tamam, mən o sözüm yadındadır, qısaldıram. Beləliklə, əyləşirsiniz və sevimli filminizə baxırsınız. Filmdən əvvəldə, təbii ki, sizin, belə deyək, modunuz, əhval-ruhiyyəniz, hər hansı bir məlumatı, informasiyanı qəbul etmək üçün tam mənada hazırdır və bu zaman sevimli, bizim sevimli brendlərin reklamı gedir və yadda qalır. Və digər bizdə reklam imkanları çoxdur. Məqsəd də var, bu qədər. Təşəkkür edirəm. Biletləri götürməyi unutmayın. Hal-hazırda sizə Coca-Cola-lar təqdim olunacaq. Xahiş edirəm, qorxmayın, orijinaldır. Öz adınızla deyil, MMF logosu ilədir. Bilirsiniz, son Coca-Cola-nın məşhur kampaniya insanların adları ilə birlikdə bir qablaşdırma eləmişdilər. Məncə, alqışa dəyər bu kampaniya. Həm də bir keysdir, maraqlı bir keysdir. Afaq xanım, buyurun. Biz sizi çoxdan da gözləyirik. Biz mikrofon, 3 mikrofon. Bu su verin ona. Mənə pultu da verin. Mikrofonu tam yaxın. Tamam.
Salamlar. Salamlar. Dünyada bütün çətin işləri qadınların öhdəsinə qoyurlar. Gender problemidir, mənə axırıncaya yazıblar. Amma ümid edirəm ki, diqqətlə qulaq asacaqsınız. MOL 28 artıq 2012-ci ilin sentyabr 15-dən fəaliyyət göstərir. Yəqin ki, hamınız burada dəfələrcə olmuşsunuz. Yəni ki, burada yazılan məlumatdan mən sizi qısaca olaraq məlumatlandırım. Çünki mən çıxışımı 5 dəqiqəyə bitirmək fikrindəyəm. 70-ə yaxın brand var bizdə MOL'da. Sinema var, yemək, food court, hər şey var. İlk olaraq bu konsept Azərbaycanda ilk dəfə olaraq özünün təsdiqini tapıb. MOL 28 Azərbaycanda istehlak bazarında inqilab edib. Mən bunu belə deyərdim. Çünki hamı bilir ki, 28 MOL binayı qədimdən insanların toplaşdığı, alış-veriş etdiyi bir məkan olub. Bu yerin çox gözəl bir energetikası var. Amma neçə illərdir burada tikinti gedirdi və MOL 28 tikilirdi, belə deyək. Peşəkar kollektiv tərəfindən seçilmiş brendlərlə One Stop Shopping deyilən bir anlayış var. Yəni ki, çıxmadan, bir yerdən çıxmadan hər nə istəyirsiniz tapırsınız və bu məkanda dolaşaraq hava, isti havada, soyuq havada hər şey burada vardır, belə deyək. Amma ki, 28 MOL'dan daha başqa bir şey söyləyə bilərəm. İlk olaraq bu sosial bir məkandır. Sosial məkan olmaqla bərabər həm shopping, həm insanlar asudə vaxtını keçirdiyi bir yerdir. Özünüz bilirsiniz ki, insanların toplaşdığı yerlərə bir qədər suspectionla, şübhə ilə yanaşırlar ki, toplum olanda orada cürbəcür təxribatlar və yaxud başqa bir hadisələr ola bilər. Amma MOL 28 ilk olaraq sizə slayd gəldi buradan deyim. MOL 28, 28 may belə olub və 28 may belədir. Yəni biz bölgəyə bura mədəniyyət gətirmişik. Asan xidmət, hesab az. Bunlar çox gözəl xidmətlərdir. Amma ilk olaraq biz gündə bura girib çıxan 35 min adama mədəniyyət deyəndə, yəni elektron mədəniyyət gətirmişik. Çünki onların müştəriləri ola bilsin ki, asan xidmətdən gündə 2 min adam istifadə eləsin və yaxud da ki, hesab azdan 35 min adam hesab eləsin. Bu, ən azından elektron bacarığı olan insanların onlayn, yəni belə bir söz var ki, Məşəd İbad filmində Abrazavonski. O adamların istifadə etdiyi bir şeylərdir. Amma biz isə 28-ə, vağzala, 35 min girib çıxan və heç ömürlərində VC-dən istifadə etməmiş adamlara biz mədəniyyət gətirmişik. Biz bunu şəxsi təcrübəmizdə görürük. Və bu insanları daha da maarifləndirir. Shopping etmək həvəsini artırır. Biz metroda alış-veriş eləyən, keçidlərdə 5-10 manat da özünə paltar alan insanları inandırmışıq ki, elə ucuz və daha keyfiyyətli öz istehlakçı hüquqlarını qoruyan bir məkana gəlib, buradan daha yaxşı shopping edə bilərlər. Məsəl üçün, elementarını götürək, parking. Elementarını götürək ki, parkingdə ödəniş edilməsi asan xidmət və yaxud hesab azdan çox asan bir prosedurdur. İnsanlar ondan istifadə edə bilmirlər. Hər zaman 20 manata görə, parkingi itməsinə görə problemlər yaşayırıq. Amma o sıfırdan başlayır. İnsan bizdə ibtidai, mən MOL 28-ə insanların, yəni o regionlardan, vağzaldan gəlmiş insanların şəhər həyatına adaptasiya olması kimi bir məkan kimi baxıram. Yəni ki, bundan başqa brief keçirəm. Albalı ilə biz öz kartımızı elədik. İlk olaraq olan bir məhsuldur Azərbaycan bazarında. Və 28 MOL'a gələn bizim keçirdiyimiz sorğulara görə ən yaş həddi 25 yaşa qədər 60% adamlar gəlir. Yəni, bura toplaşan gənclərdir. Gənclər bizim gələcəyimizdir. Və gələcək burada görür ki, necə bir struktur var. Yəni, bu xırda bir şeylərdir, amma adi elementarın növbədə gözləmək, sən 3 gün ərzində malı dəyişə bilərsən və yaxud 14 gün ərzində pulu qaytara bilərsən.